Salam amansız sevgim, göz yaşlarıyla islanmış məktubunu aldım. Hər sətirdən peşman olduğunu, mənə axtardığını dilə gətirsəm belə, saxtakarlığının qurbanı olan əriflərdən ibarət cümlələr sənə olan nifrətimi daha da artırdı. Bağışla, peşmanam deyə fəryad etdiyin sətirlərdə belə gizlətdiyin əqiqətlər nə qədər yalancı biri olduğunu bir daha sübut edirdi. Bağışlamağı ümidi olanlar bacarar, ümidi ölənlər yox. Sənin etdiklərinin əvəzi olaraq, sənə dediyim sağ ol kəlməsi, Allahımın mənə lütf etdiyi mərhəmətin mehriyəsidir. Ürəyimə sancıb getdiyim bıçağın yarası hələ də köz bağlamayıb. Sən mənim zamansız sevgim olduğunu düşündüyüm halda, amansız sevgim oldun. İllərin yaşatdıqlarını mənə saniyələrdə yaşatdın. İlləri saniyələrlə saymağı öyrənim deyə. Amma əhsən sənə. Mənə həyatım belə keçə bilmədiyi dərsi keçdin. Sən duyğusuz, sən hissləri olmayan, sevməyi bacarmayan birisən. Sənə göz yaşları ilə yazdığım bu cavab məktubunda demək istəyirəm ki, sən unudacağımı unutma. Səni uf belə demədən səbəbkar olduğun göz yaşlarında boğub öldürəcəm. Mənlə ola ola, mənsizliyə can atdığın zamanlar mənsiz qalacağını düşünmürdün. Mən sənsiz necə yaşayıramsa, sən də mənsiz elə yaşa. Sən mənim zamansız sevgim olmağı bacarmasan da, amansız sevgim olmağı bacardın. Əhsən sənə.